Hər kəsə salam, hər vaxtınız xeyir olsun. Bu gün sizlərə qarışdırılan feilləri izah edəcəm. Qarışdırılan feillər istər yazılış, istər deyiliş olaraq bir-birlərinə bənzədikləri üçün şagirdlər bunları çox vaxt səhv salırlar, amma bunlar tamamilə fərqlidir. Başlayaq to lay feilindən. Deməli, lay feili yazılışına diqqət edin mütləq. Qoymaq və uzatmaq kimi bizim dilimizə tərcümə olunur. Gəlin sual verək, qoymaq nəyi, uzatmaq nəyi? Demək ki, lay feili təsirli feildir və özündən sonra tamamlıq işlənməlidir. Və lay feili qaydasız olur, yəni kökündən dəyişir. To lay, laid, laid və laying. Yadınızdadırsa, keçən dərs biz keçdik ki, feilin 4 forması var. Məstər, keçmiş qeyri-müəyyən, keçmiş feili sifət və indiki feili sifət, indiki zaman feili sifət formaları. Burada birinci to lay forması məstər formasıdır, to hissəcikli məstər formasıdır. Laid keçmiş feili, keçmiş sadə zaman formasıdır, keçmiş qeyri-müəyyən də demək olar və laid keçmiş feili sifət forması, laying isə indiki feili sifət formasıdır. To lay feilinin iki mənası var. Bunlardan biri uzanmaq, digəri isə yalan deməkdir. To lay feili uzanmaq mənasında olanda təsirsiz feil olur, eləcə də qaydasız feil olur. Baxın, uzanmaq mənasında kökündən dəyişmişik. Bu hissəyə fikir versəniz görərsiniz. To lay, lay, laying, lying formasında və bu uzanmaq feilinin İndiki zaman feili sifət formasına diqqətlə baxmaq lazımdır. Ümumiyyətlə sonu i-e hərf birləşməsi ilə bitənlərdə ing artırılanda y hərfi ilə əvəz edilməlidir. Bu da çox önəmlidir. Amma lay feili əgər yalan demək kimi bizim dilimizə tərcümə edilirsə, demək ki, bu feil qaydalı feildir. Və qaydalı feil olduğuna görə mütləq onun sonuna ed artırmaq lazımdır. Və burada fikir verin yenə yazılışa. Lay qoymaqla lay, yalan demək feillərinin keçmiş zamanları bir-birindən bir hərfə görə fərqlənir. Yazılışlarına fikir versəniz görərsiniz. Deməli, o birisi feilimiz isə to fall və feel feilləridir. Fall və feel bir-birlərindən qarışdırmaq olmaz. To fall feilinin zəhmət olması yazılışına diqqət edin və bu zaman bizim dilimizə yıxılmaq kimi tərcümə olunur və kökündən dəyişir. Fall, fell, fallen. Yenə tez-tez şagirdlər bunu qarışdırır. Yəni bilmir ki, fall indikidir, yoxsa fail indikidir. A hərfi ilə yazılsa indiki zaman kimi işlənir, E hərfi ilə yazılsa keçmiş zamanda işlənəcəkdir. Məsələn, fall in love, love, eşqə düşmək, to fall asleep, yuxlamaq. Bu mənada işlənir. Bir də var to feel. To feel feili hiss etmək deməkdir. Təbii ki, yazılışındakı fərqi də yəqin ki, görürsünüz. Hiss etmək feilimiz də yenə qaydasız feildir. To feel, felt, felt və feeling formasında dəyişəcəkdir. Məsələn, to feel better, I feel better right now. Mən bu dəqiqə daha yaxşı hiss edirəm mənasında işlənir. Bir də find və found feilləri bir-birlərindən fərqlidir. Deməli, find feili tapmaq kimi tərcümə olunur. Found isə əsasını qoymaq kimi tərcümə olunur. Yaxşı, bəs bu feillər bir-birləri ilə niyə qarışdırılır? Çünki find tapmaq feilinin keçmiş zamanı found əsasını qoymaq feili ilə eyni cür yazılır və eyni cür deyilir. Bəs necə fərqləndirəcək ki, burada find tapmağın keçmişidir, burada found əsasını qoymaqdır. Fərqləndirmək əslində asandır. Əgər cümlə keçmiş zamandadırsa, onun sonu ed-də artırılıbsa, demək ki, bu əsasını qoydu mənasındadır. Yəni sonunda ed artırılıbsa, əsasını qoymaq olur. Amma bu birisinə ed artıra bilmirik, çünki zaten kökündən dəyişibdir. Məsələn, deyirəm, he found it a big company. O, böyük şirkətin əsasını qoydu. Bir də deyirəm, he found his car, o maşının tapdı. Burada ed artırmadığıma görə əlbəttə ki, tapmaq kimi tərcümə edirəm. Bir də to rise və raise feilləri bir-birindən fərqlidir. Rise, görsüz yazılışına fikir verin. Burada A hərfi yoxdur. Amma rise kimi tərcümə olunacaq və qalxmaq, rise kimi tələffüz ediləcək və qalxmaq kimi də tərcümə olunacaqdır. Normal hərfi tərcümədə necə işlənir? Məsələn, ayağa qalxmaq biz deyirik. Demək ki, onlar da qalxmaq kimi işlənəndə istifadə edirlər. Yəni, hərfi tərcümə kimi işlədə bilirik. Məsələn, to rise to fit, ayağa qalxmaq kimi
kimi burada rise-dan istifadə edirik. Bir də hərfi tərcümə olmadan biz əsasən günəş qalxdı demirik, günəş çıxdı deyirik. Amma onlar deyir the sun rises, günəş qalxır. Yəni günəş çıxır mənasında işlədirlər. Və rise feili qalxmaq mənasında işlənir və təsirsiz feildir. Özündən sonra tamamlıq gəlmir və kökündən dəyişir. Rise, rose və reason formasında dəyişir. Amma qaldırmaq mənasında tələffüzü fərqlidir. Raise kimi tərcümə olunur. Məsələn, əlini qaldırmaq. She raises her hand. O əlini qaldırır mənasında. Qaldırır nə edir? Yəni burada təsirli feildir. Demək ki, özündən sonra tamamlıq gəlir. Üstəgəl bu feil necə feildir? Raise. Görürsüz, ed artırmışam. Demək ki, bu feil qaydalı feildir. Deməli, rise qalxmaq. Yenə hərfi tərcümə kimi qalxmaq necə işlədilir? Harda işlədiriksə, onlar da eyni hərfi tərcümə olaraq işlədir. Yenə raise qaldırmaq yenə hərfi tərcümə olaraq işlətmək mümkündür. They raised a problem. Onlar problemi qaldırdılar. Yəni hansısa bir problemi, məsələni ortaya qoydular mənasında işlənir. Bir də rise s hərfi ilə yazılsa, deməli qalxmaq kimi tərcümə olunur. Amma c hərfi ilə yazılsa, düyü kimi işlənir. Yəni bunu qarışdırmaq olmaz. C ilə yazıldı, düyü deməkdir. S ilə yazıldı, qalxmaq deməkdir. Eynən də rise'ın keçmişi nə idi? Rose idi. Bir də rose sözü ingiliscə həm də isim kimi işlənir. Yəni mənası nə olur? Qızıl gül olur. Bəs necə seçəcəyik ki, burada qızıl güldür, yoxsa qalxmağın keçmiş zamanıdır? Əslində asandır. Görürsüz ki, sonra SS artırıb cəmləyibdir, demək ki, qızıl güldür. Qarşısında article var, demək ki, qızıl gül mənasında işlədilibdir. Bir də ingilis dilində prize və praise sözləri bir-birlərindən bənzəyir, amma bir-birlərinə tamamilə fərqlidirlər. Baxaq, price sözü c hərfi ilə yazılan deyilişdə daha çox s üstünlük təşkil edir. Price bu formada deyilir və qiymət kimi bizim dilimizə tərcümə olunur. Bu zaman elə bir sinifdə aldığımız 5 aldım, 3 aldım bu qiymətləri nəzərdə tutmur. Qiymət deyəndə burada bizim aldığımız əşyaların, paltarların və sair qiymətindən söhbət gedir. Məsəl üçün deyirəm ki, high prices, yüksək qiymətlər. Price z hərfi ilə yazılsa mükafat deməkdir. Elə deyilişdə də z hərfi üstünlük təşkili. Prize bu formada deyiləcək z hərfi ilə və mükafat mənasındadır. Məsələn deyirəm ki, he got a prize, o mükafat aldı məsələn. Bir də praise sözü var. Praise isə tərifləmək. Burada cümlədə feil kimi işlənəcəkdir. Və məsələn deyirəm ki, my teacher always praises me. Mənim müəllimim həmişə məni tərifləyir. Bir də die, did və des feilləri, sözləri daha doğrusu bir-birlərindən fərqlidir. To die sözü ölmək, nə etmək, yəni feil kimi işlənir və qaydalı feildir. Die, died, died, dying kimi işlənir. Və yenə fikir verirsinizsə ki, ie ilə yazılır. İndiki zaman feil sifətdə burada i-ni düşür və y ilə əvəz etmiş oluruq. Die ölmək deməkdir, feildir. Dead ölü deməkdir, sifətdir. Məsəl üçün deyirəm ki, the dead bodies of children, uşaqların ölü bədənləri. Burada demək ki, adjective, yəni sifət kimi işlənir. Bir də var death, bu da ölüm deməkdir. Məsələn deyirəm ki, the death of the great leader made us upset. Böyük liderin ölümü bizi nədir? Upset, məyus elədi mənasında işlənir. Demək, yazılış və deyiliş olaraq tamamilə fərqlidir, amma qarışdırmaq olmaz. Die, ölmək, dead, ölü, sifətdir, des, ölüm, isimdir. Bir də like feili. Like feilinin ümumiyyətlə işlənməyinə görə həm necə sual veririk, bu fərqlənir, həm də ki, necə cavab vermək lazımdır, bu fərqlənir. Çünki 3 dənə mənası var burada. Demək, like bir xoşlamaq mənasındadır. Əgər like xoşlamaq mənasında işlənibsə, sual verəndə təbii ki, şəxsə və zamana uyğun olaraq do, does və ya did ilə sual vermək lazımdır. Və mənası da xoşlamaq olur. Məsələn, deyirəm ki, what does she like? O nə xoşlayır? Cavabında o nə xoşlayır? Məsəl üçün deyə bilərik ki, she likes roses. O qızıl gülləri xoşlayır. Amma əgər to be like formasında işlənirsə, to be like necə olur? Was like kimi, were like kimi, is like kimi və s. bu formada işlənir. To be like, yəni əgər burada be işlənibsə, xaraktercə olmaq.
Yəni onun xarakterini soruşur. Məsələn, "What was Adrian like?" deyəndə qəti olaraq bu cümləni Adrian nə xoşlayırdı? Belə tərcümə etmək olmaz. Çünki əgər belə tərcümə eləsək, yanlış cavab verəcəyik. What was Adrian like? Adrianın xarakterini soruşur. Yəni deyir Adrian necə adam idi? Xarakteri necə idi? Bu zaman xarakter bildirən sözlər, yəni məsələn kind, mehriban, cruel, qəddar və yaxud da ki friendly, səmimi kimi sözləri seçmək lazımdır. Bir də var look like. Burada zaten look işlənibdir. Look like işlənəndə də yenə cavabda, deməli sual verərkən daha doğrusu do, does və diddən istifadə etmək lazımdır. Və look like nəyi göstərir? Look like görünüşü, yəni bənzəmək görünüş olaraq bənzəməyi göstərir. Məsələn deyirəm ki, what did Adrian look like? Adrian necə görünürdü? Nəyə bənzəyirdi? Bu zamanda cavabda əlbəttə ki, görünüş bildirən, artıq xarakteri yazmaq olmaz. Əgər belə bir sual düşsə, məsələn, what did Adrian look like? Adrian necə görünürdü? Cavabda kind demək əlbəttə ki, olmaz. Cavabda görünüş bildirən tall, thin və s. Bir də ki, son olaraq ingilis dilində 4 feil var ki, to say, to tell, to speak və to talk feilləri. Hamısının mənası danışmaq, demək kimi tərcümə olunur. Sadəcə olaraq bunlar əlbəttə ki, bir-birindən fərqli sözlərdir. To tell məlumat demək, yəni ümumi danışarkən məlumat demək. Məsələn deyirəm ki, she tells everything about her life. O öz həyatı haqqında hər şeyi deyir. Burada yəni hər şey haqqında məlumat verir mənasında işlədirəm və to tell-dan sonra object işlənə bilər. Məsələn, tell me, tell him və s. işlənə bilir. Sadəcə diqqət edəcəksiniz nəyə? To tell-dan sonra qəti olaraq to işlənə bilməz. Tell to və yaxud da ki, tellin keçmişi, nə idi tellin keçmişi? Əlbəttə ki, told-uydu. Told to demək olmaz. Tell və told-dan sonra to işlənməz. Amma say demək söyləmək, say-dən sonra to işlənir. Demək ki, say ilə to-yun fərqi nə oldu? Say-dən sonra tellin fərqi. Say-dən sonra to gəlir, amma tell-dən sonra to işlənə bilməz. Bir də var to speak, danışmaq, yəni ümumi mənada nəsə haqqında danışmaq. Məsələn deyirəm ki, let's speak about the weather, gəlin hava haqqında danışaq, ümumi mənada. Bir də ki, hansısa dildə danışmaq. Məsələn to speak in English. Ümumiyyətlə dillərdən danışanda sadəcə speak işlətmək lazımdır. Say, tell bunları işlətmək lazım deyil. Bir də ki, to speak-dən sonra həm to işlənə bilir, həm də ki with işlənə bilir. Məlumat üçün deyirəm ki, bunlar bir-birlərindən fərqlidir. Yəni to speak-dən sonra to gəlirsə, daha çox rəsmi mənada işlənir. Məsələn deyirəm ki, I speak to the manager. Mən menecerlə danışıram məsəl üçün rəsmi mənada. Bir də var with, speak-dən sonra with işlənirsə, daha çox səmimi, təvazökar mənada, gündəlik danışıqda ya da səmimi olduğumuz insanlarla danışarkən işlədirik. Bir də to speak ilə işlənən ifadələr var idi. Məsələn, to speak in a low voice, alçaq səslə danışmaq. To speak in a loud voice, yüksək səslə danışmaq, ucadan danışmaq. Bu mənalarda işlənir. Bir də var to talk. To talk da danışmaq, söhbət etmək. Daha çox bu işlənir telefonla danışmaq məsəl üçün. Bu zaman talk deyəcəyik. Və salam bu qədər. Ümid edirəm ki, dərsimiz sizin üçün maraqlı və aydın oldu.